Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizinlə informasiyanın kodlaşdırılmasına aid maraqlı bir sualın izahına baxaq. Deməlidir ki, hər səhifəsində 32 sətr və hər sətrində 64 simvol olan mətn sənədi Unicode standartlarında kodlaşdırılıb. Arxivləşdirmə nəticəsində informasiya həcmi 20% azalaraq 80 kilobayt olan bu sənədin neçə səhifədən ibarət olduğunu müəyyən edin. Baxın, sətr verib və bizdən səhifəni soruşur, düzdürmü? Sətr verib, sətirdə olan simvolların sayını verib və hətta Unicode standartlarına uyğun kodlaşdırılmasını da qeyd edib. Necə yazırıq? Deməli, sətr vurulsun, simvol, vurulsun səhifə sayını bilmədiyimiz üçün x ilə işarə edirik və vurulsun Unicode-la standartlaşdırıldığına görə, yəni kodlaşdırıldığına görə 2 bayt götürəcəm. 2 bayt və bunun dəqiqə. Bizə deyir ki, deməli 20%, həcmi 20% azaldılması nə deməkdir? Yəni biz bunun həcminin 80%-ni tapıram. 20% artıq azaldılıb. Yəni 20% azaldan 100-dən 20 çıxanda 80% qalır. Bölürəm 100-ə, bərabər edəcəm 80 kilobayta. 80 kilobaytı da elə burada çevirəcəm bayta. Deməli 80 vurulsun 2/10-a. Kilobaytdan bayta çevirəndə vurma olacaq. Və burada hesablamalarımızı aparırıq. Səhifənin sayını tapırıq. 80 getdi. Burada 32 2/5-ə bərabərdir. 64 də 2/6-ya bərabərdir. Buradan 2/1 qalır. Burada da 2/10, bunlar islah getdi. İxtisar getdi, daha doğrusu. 2-ni 2-yə vuranda 4. Bu 4-lə də bu 100 getdi. Burada qalır 25 və cavab da olacaq. Baytla da zaten bayt getdi. Burada bir bayt var. Baxın. Bu baytlar da getdi. Cavab da qalacaq. X-imiz nəyə bərabər olur? 25-ə. Deməli, səhifə sayımız nə qədər imiş? 25. Doğru cavab B variantıdır. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun.